Avqustun 23-ü saat 02:10 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçə rayonunun yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Kəlbəcə rayonunun Zəylik yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutub. Bu barədə Muğan TV-yə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun bölmələri tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb. Röya Ağayeva, Anar Məmmədov, Cavid Əhmədov, Muğayn TV.